Brauzer sizin kompüterdə işləyən internet səhifələrinin axtarışına və baxılmasına imkan yaradan bir proqramdır. İnternetdən sizə və sizdən internetə informasiya göndərərkən brauzer müştəri servis xəmindən istifadə edir. Bu xəmdə sizin kompüter müştəri kimi, uzaqda yerləşən kompüter isə server kimi çıxış edir. Siz istifadəçi olduğunuz halda Kompyuterinizdəki müştəri proqramı server adlanan şəbəkə qovşağına qoşulur və ona informasiya almaq üçün sorğu göndərir. Serverdəki proqram öz növbəsində bu informasiyanı sizə göndərir və növbəti sorğunu gözləyir. Belə iş rejiminə onlayn iş rejimi deyilir. Çox funksiyalı bir proqram kimi brauzer avtonom rejimdə internetə qoşulmadan HTML sənədlərinə GIF, JPG və ya JPEG formatlı şəkillərə baxmaq üçün istifadə olunur. Bu rejim oflayn iş rejimi adlanır. Müxtəlif şirkətlər tərəfindən yaradılmış bir çox brauzerlər mövcuddur. Lakin bütün dünyada istifadəçilərin əksəriyyəti Microsoft şirkətinin Internet Explorer və yaxud Netscape şirkətinin Netscape Communicator proqramlarını seçir. Biz Internet Explorer brauzerinin işi ilə tanış olacağıq. Netscape Communicator proqramı bundan az fərqlənir. İşçi stolunda proqramın işarəsinin üzərində mausun düyməsini 2 dəfə basmaqla onu işə salın. Ekranda Internet Explorer brauzerinin pəncərəsini görürsünüz. Hal-hazırda ünvan sətrində proqram işə salınarkən avtomatik yüklənən və homepage adlanan ev veb səhifəsinin ünvanı göstərilir. Avtomatik yüklənən ev səhifəsinin ünvanı brauzerin sazlanması zamanı təyin edilir.